Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda 6 nömrəli məktəbə yaxın bir yerdə, marşruta yaxın bir yerdə yeri ideal, yəni sözün həqiqəvi mənasında gözəl bir yerdə 2 mərtəbəli belə bir həyət ev təqdim edirəm. Sənədlidir, tam çıxarışlandır, yəni qanuni notarial qayda alqısadqı olacaq. Evin 1-nə 2-ci mərtəbəsi manolit beton, təmir yenidir, təmirdən sonra yaşayış olmayıb. Evin 2-ci mərtəbədə eyvanı da var. Qiymət video görüntünün video görüntünün sonunda olacaq. Yerdən kürsülüdür. Evin yanına keçmək yer də var, həyəti genişdir. Ümumilikdə 2 sotdadır. Həyətin ən azı bu hissə 2 maşın keçə biləcək. Belə ağac gül üçün yer nəzərdə tutulub. Burada bizdə evin yanına hərəkət etmək üçün yer qoyulub. Gördüyünüz kimi kubiklə iş olunub. Yeri də gözəldir. Məktəbə azırdır. 6 nömrə məktəbə yaxındır. 569 nömrə marshuta yaxındır. Tikilişdəki 300 qabağındadır. Gələndən sonra özünüz hamısını görəcəksiniz və şahid olacaqsınız. Təcili satılıq qiymətlə bağlı endirim olacaq və keçirəm təhlizi göstərim sizlərə. Təhlizdir. 2-ci mərtəbə qalxan piləçəni görürsüz. Döşəmə laminatdır. Qaz, su, işıq, və kanalizasiya var. Evin bütün otaqlarına kombi xətləri çəkilib. Təhlizin özünün ayrıca pəncərəsi var. Yeni təmirdir. Bir daha təşəkkür edirəm. Yaşarış olmayıb. Alanı satana Allah xeyir versin və burada piləkanın altında uşbi ərasi var lazım əşyaları yığmağa. Və bizim birinci mərtəbədə hamam otağımız var. Tam təmirli, belə bir hamam otağıdır. Aksesuarlar danışırıq, əsasında quraşdırmaq mümkündür. Biz sizlərə indi hal-hazırda birinci mərtəbədə mətbəx hissəsini göstərəcəm. Təmiri göz qabağında da mətbəx mebeli gördüyünüz kimi yığılandan sonra mebellər arası kafe llərə vurulub. Ayızə, burada çıxıntı var. Gələcəkdə böyük xala dən soyuducuları qoymoğlar. Ora stolçu qoyandan sonra mətbəxdə hərəkət et etmək üçün yer də qalır. Evin yanı bu hissəsi evə aiddir. Yəni evin bu hissəsi boşdur, bu evə aiddir. Kondiq xəttivlə dəşərin çəkilib qoyulub, hazır vəziyyətdədir. Evin iç qapılardır, bəyaz qapılardır. Və əlavə piləkan altında bu hissədə bir dənə də boş yer var. Yəni burada gardırobu çıxatmaq olar. Birinci mərtəbədə sonuncu baxacağımız yer o noq otaqdır. Otağımız genişdir, işıqlıdır, ən əsası odur, təmirə əladır. Qiyməti də çox gözəldir, təcili satılır. Yerində baxandan sonra endir mümkündür. Kondisioner xətləri çəkilib, hazır qoyulub. Burada kombi xətləri çəkilib, hazır qoyulub. Pəncərəsi də birbaşa ösəyətinə baxır. Hətta təşəbbüs edib ki, evin yaxınlığında məktəb də var, marshrut da var. Məktəblə marshrut da çox yaxındır qeyməs kimi onun sonunda belə sonra gresin belə üstə düşədir və qalxıb ikinci mərtəbə olan şəraiti sizlərə təqdim edəcək. Präşemlə bağlıxuşu mərhələdə hal-hazırda dəhlizin ümumi görünüşünü göstərəcəm. İlk olaraq otaqların ən balazasını göstərmək istədim və sizin bu dəfə sizlərə ümmi dəhlizin görünüşünü göstərdim və otağın içindən birbaşa eyvana çıxışı var. Ya balkona çıxışı var. Ös həyətinə baxır. Həyəti çox gözəldir. İndi növbəti gedərim. Ağaç üçün yer ayıra, iki maşın rahat şəkildə keçə biləcək, otuq durma bu hissədə yerə qalır. Mükəmməl şəraitə olan bir evdir və qiyməti də çox gözəldir. Təcili satılır. Ən kiçik yataq otağı budur. Ayrılıq özünün pəncərəsi var. Eyvana çıxış üçün qapısı qoyulub. Bu var mərtəbə. Bütün otaqların kombisi var. Xəttləri çəkilib. Yeni evdir, yeni evdir. Yəni təmir də yaxşı, sonra yaşayış olunur. Ən böyük yataq otağı budur. Sözün də həqiqi mənasında böyük yataq otağıdır. Yəni bura nə isə yataq dəstidir. Burda əlavə mebel də qoymaq olar. Böyük yataq otağı var. Evin içinin kvadratı 155 kvadratdır. Sənətdidir. 2-ci mərtəbədə öz hamam otağı var. Qaçırmana dəyməz. Bazarda deyirəm ki, belə evlər sayı məhduddur. Bu evin də ilkin qiyməti start qiyməti 80.000 manatdır. 80.000 manatdır yerində. Gəlib baxandan sonra qiymətdə də endirim olacaq. Bu da sonuncu yataq otağıdır. Yataq otağında bu hissədə çıxıntı var. Gələcəkdə bura gardırob şkafı qoymoqlar. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın. Videoda bəyənməyi unutmayın. Qiymətimiz bu evin qiyməti 80.000 manat. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm.